Salam uşaqlar, bugünkü dərsimiz Azərbaycan İqtisadiyyatı fənnində regional analiz mövzusudur. Mövzumuz 3 plandan ibarətdir. Regional inkişaf anlayışı, Azərbaycan Respublikasının iqtisadi regionları və 3-cü plan regional iqtisadi inkişafın dövlət tənzimlənməsi. Geçək 1-ci planımıza. Uşaqlar, gəlin ilk növbədə görək region nədir? Region anlayışına müxtəlif yanaşmalar mövcuddur. Məsələn, bəzi iqtisadçılar regionu şəhərdən böyük, amma ölkənin ümumi səthindən kiçik və bir, özünə məxsus bir sıra xüsusiyyətləri olan ərazi kimi qeyd etmişdir. Azərbaycan iqtisadçıları isə regionu eyni ictimai istehsal komponentləri ilə təchiz olunmuş və inkişaf edən ərazi kimi qeyd etmişdir. Ümumiyyətlə, iqtisadi inkişafa nail olmaq üçün ilk növbədə ölkə regionlarında mövcud olan resurslardan səmərəli istifadə etmək, regionların sosial-iqtisadi inkişafına nail olmaq ən mühüm şərtlərdən biridir. Regional inkişaf terminində nəzər salsaq görərik ki, burada inkişaf dedikdə ilk növbədə iqtisadi sferadakı progressiv dəyişikliklər nəzərdə tutulur. Ayrı-ayrı ərazilərin sosial-iqtisadi, siyasi, ekoloji inkişafına təsir göstərməklə regional inkişafı idarə etmək olar. Regional inkişafın idarə edilməsinin başlıca məqsədi gəlirlərin ədalətli bölünməsi, iqtisadiyyatın tarazlı inkişafına nail olmaq və regionlarda həyat keyfiyyətinin və sosial şəraitin yaxşılaşdırılmasına nail olmaqdır. Regional iqtisadi inkişafın təmin edilməsini optimallaşdırmaq üçün ilk növbədə məhsuldar qüvvələr regionlar üzrə səmərəli yerləşdirilməlidir. Bunun üçün isə bir neçə prinsipə diqqət yetirək. İlk növbədə regionlarda dedik məhsuldar qüvvələr proporsional olaraq yerləşdirilməlidir və onların dinamik inkişafı təmin olunmalı. Bundan başqa, müxtəlif istehsal sahələri xam mal mənbələrinə yaxınlaşdırılmalıdır ki, bunun da sahəsində, bunun da yəni nəticəsində məhsul istehsalında qənaət rejimi tətbiq oluna bilər. Bundan başqa, regionlarda şəhər və kəndlər arasında fərqlər ləğv edilməlidir. Yəni, sosial-iqtisadi inkişafları bir-birinə yaxınlaşdırılmalıdır. Bundan başqa, respublika səviyyəsində regionların müdafiə qabiliyyəti artırılmalıdır və regionda təbii resurslardan səmərəli istifadə edilməli və təbiət mühafizə olunmalıdır. Regionlarda və yaxud ümumiyyətlə, ölkədə sosial-iqtisadi vəziyyəti yaxşılaşdırmaq məqsədi ilə Azərbaycan Respublikasının Prezidenti tərəfindən indiyə qədər 3 dövlət proqramı hazırlanmışdır. Onlara biz 11 fevral 2004-cü ildə hazırlanmış Azərbaycan Respublikası regionlarının 2004-2008-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı, bundan başqa 2009-2013-cü illərdə sosial-iqtisadi inkişaf dövlət proqramı, və nəhayət sonuncu 27 fevral 2014-cü ildə təsdiqlənən Azərbaycan Respublikasının regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramlarını göstərmək olar. Bu proqramların məqsədi nədir? Bu proqramlar qarşıya qoyulmuş regional siyasətin reallaşdırılması, əcali məqsədlərə yiyələnməsi, təbii iqtisadi imkanlardan və elmi-texniki tərəqindən və kadr potensialından səmərəli istifadə edilməsi, regionlar arası disproporsiyaların azaldılması və ya azaldılması məqsədlərini güdür. Ümumiyyətlə, iqtisadi rayonlar aşağıdakı xüsusiyyətlərinə görə bir-birindən fərqlənirlər. İqtisadi coğrafi mövqeyinə görə, təbii şərait və təbii ehtiyatlarına görə, bundan başqa, əhalinin məskunlaşma səviyyəsinə görə, sonra regional sahə və ərazi strukturuna görə və tarixi inkişaf xüsusiyyətlərinə görə iqtisadi regionlar bir-birindən fərqlənirlər. İkinci planımıza keçək. İkinci planımız iqtisadi regionlar. Bildiyimiz kimi, 11 fevral 2004-cü ildə Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramı təsdiq olunmuşdur. Bu proqramın başlıca məqsədi nə idi? Bu proqramın başlıca məqsədi Azərbaycan Respublikasının iqtisadi rayonlarında mövcud iqtisadi potensialdan səmərəli yararlanmaqla
ayrı-ayrı sahələrin inkişafına, o cümlədən ixrac istiqamətli məhsulların istehsalının stimullaşdırılmasına, istehsal müəssisələrinin iqtisadi fəaliyyətinin genişləndirilməsinə, yerli sahibkarlığın inkişafına və bu sahibkarlığın inkişafı hesabına əhalinin həyat səviyyəsinin yaxşılaşdırılmasına, məşğulluğun artımına və nəticə olaraq ölkə iqtisadiyyatında dinamik inkişafa nail olmaqdır. Bu proqramda Azərbaycan Respublikası 10 iqtisadi regiona bölünmüşdür. Qeyd edilən məqsədlərə nail olmaq üçün bir sıra vəzifələrin yerinə yetirilməsi nəzərdə tutulur. Bu vəzifələrə aşağıdakıları göstərmək olar. Yeni istehsal müəssisələri təşkil etmək, müəssisələrin yenidən fəaliyyətini bərpa etmək, bundan başqa regionların, rayonların daxili resurslarından səmərəli şəkildə istifadə etmək, rayonlarda texniki təminatı yaxşılaşdırmaq, kənd təsərrüfatı işçilərinə yardım məqsədi ilə müxtəlif servis mərkəzləri təşkil etmək, damazlıq, toxumçuluq bazasını genişləndirmək və başqa vacib tədbirləri yerinə yetirmək. Bundan başqa, investorlar üçün əlverişli şəraitin yaradılması ilə investisiyanı regionlara cəlb etmək də əsas vəzifələrdən biridir. Regionlarda yeni iş yerlərinin təşkil edilməsini stimullaşdırmaq isə ən əsas vəzifələrdən biri sayılır. Demək, uşaqlar, bayaq qeyd etdim ki, Azərbaycan Respublikasının regionların sosial-iqtisadi inkişafı dövlət proqramı, hansı ki 2004-2008-ci illəri əhatə edir, həmin proqramda Azərbaycan Respublikasının bölgələrini 10 iqtisadi rayona bölmüşlər. Bu iqtisadi rayonları qeyd edək, Abşeron İqtisadi Rayonu, Quba-Xaçmaz İqtisadi Rayonu, Dağlıq-Şirman İqtisadi Rayonu, Şəkil-Zaqadala İqtisadi Rayonu, sonra Gəncə-Qazax İqtisadi Rayonu, Aran İqtisadi Rayonu, Lənkəran İqtisadi Rayonu, Yuxarı Qarabağ İqtisadi Rayonu, Kəlbəcər-Laçın İqtisadi Rayonu və Naxçıvan İqtisadi Rayonu. Uşaqlar, mən burada bir haşiyə çıxmaq istəyərdim. Bayaq iqtisadi rayonları qeyd etdim. Deməli, xəritəyə nəzər salanda iqtisadi rayonları şərqdən qərbə düzülmüşdür. Mən əvvəlki illərdə bu fəndi tədris edərkən, yuxarı Qarabağ və Kəlbəcər-Laçın iqtisadi rayonları axırda qeyd edirdim və böyük təəssüf hissi ilə qeyd edirdim ki, həmin ərazilərimiz düşmən tapdağı altındadır. Lakin bugün mən böyük qürurla, sevinclə sizə çatdırmaq istəyirəm ki, bu rayonlar bizimdir və həmişəlik bizim olacaq. Belə ki, bu ilki dərsində isə mən istəyirəm, ilk növbədə həmin iqtisadi rayonlardan başlayıb. Kəlbəcər-Laçın iqtisadi rayonu. Kəlbəcər-Laçın iqtisadi rayonu ərazisi altdan 4 min kvadrat kilometrdir. Bura Kəlbəcər-Laçın iqtisadi rayonuna Kəlbəcər, Laçın, Zəngilan, Qubadlı, İnzibati rayonları daxildir. Dildiyimiz kimi, bu iqtisadi rayona daxil olan bütün ərazilərimiz düşmən tapdağı altındaydı. Lakin, Cənab Ali Başkomandan, hörmətli prezidentimizin siyasəti nəticəsində və qüdrətli ordumuzun rəşadəti nəticəsində bu torpaqlar bizim ərazimizə daxil oldu. Bu iqtisadi rayonun təbii ehtiyatlarına qızıl, civə, mərmər, üzmək tikinti daşlarını, kopal, perlit, sənaye sahələrində isə yüngül və eynti sənaye sahələrini göstərmək olar. Uşaqlar, bildiyiniz kimi Azərbaycan Respublikasında 3 iri qızıl yatağı vardır ki, onlardan biri də Kəlbəcər rayonu Zəngilan və Gədəbəy ərazisindədir. Gədəbəy yəni özümüzdəyir, amma Kəlbəcər-Laçın ərazisində olan qızıl yataqları da özümüzə qayıtdı. Və hal-hazırda, yəni xəbərlər proqramlarını izləyirsinizsə, həmin yataqlarla işləmək üçün xarici şirkətlərlə müqavilələr bağlanmağa hazırlaşır. Ümumiyyətlə, həmin regionların, həmin rayonların sosial-iqtisadi inkişafını bərpa etmək üçün Elmlər Akademiyasının İqtisadiyyat İnstitutu tərəfindən müxtəlif layihələr və proqramlar hazırlanır. Kəlbəcər-Laçın İqtisadi Rayonunun iqtisadiyyatının əsasını kənd təsərrüfatı, xüsusilə də heyvandarlıq təşkil edir. Qoyunçuluq, maldarlıq, arıçılıq, tütünçülük, üzümçülük, meyvəçilik, taxılçılıq da kənd təsərrüfatının inkişaf etmiş sahələrindəndir. Zəngilan Qubadlı İnzibati rayonlarında və çayların su basarlarında isə əkinçilik üçün daha əlverişli şərait vardır.
Burada mən əsasən Kəlbəcəri qeyd etmək istəyirəm uşaqlar. Kəlbəcər böyük sosial iqtisadi yəni potensialı olan bir regiondur. Belə ki orada həm qış turizmini, həm yay turizmini inkişaf etdirmək olar. Bundan başqa sağlamlıq turizmini, belə ki Kəlbəcər ərazisində yerləşən isti su sanatoriyası müxtəlif müalicəvi əhəmiyyətə malik olan bir sanatoriyadır. İndi keçək Yuxarı Qarabağ İqtisadi Rayonu. Yuxarı Qarabağ İqtisadi Rayonunun ərazisi 7,25 kvadrat kilometrdir. Yuxarı Qarabağ İqtisadi Rayonuna Ağdam, Tərtər, Xocavənd, Xocalı, Cəbrayıl, Füzuli rayonları və Xankəndi şəhəri daxildir. Bildiyiniz kimi bu iqtisadi, Yuxarı Qarabağ İqtisadi Rayonunun Ağdam və Füzulinin müəyyən bir hissəsi istisna olmaqla bütün ərazilər də həmçinin düşmən tapdağı altında idi. Yuxarı Qarabağ İqtisadi Rayonunun əsas təbii sərvətləri, polimetal filizləri, neft və təbii qaz, müxtəlif tikinti materiallarını göstərmək olar. Meşələrdə olan xammal ehtiyatları, yerli ağac emalı məsələlərini xammalı təmin edilməsində kifayət qədər rol oynuyor. Bundan başqa kənd təsərrüfatının başlıca sahələri olan üzümçülük, taxılçılıq, meyvəçilik, pambıqçılıq və tütünçülük də bu regionda inkişaf etmişdir. Regionda həmçinin meyvə, kartof, postun və tərəvəz məhsulları da becərilir. İqtisadi rayonunda heyvandarlıq, əsasən ətlik və südlük sahələr də geniş inkişaf etmişdir. Abşeron İqtisadi Rayonu. Abşeron İqtisadi Rayonunun ərazisi 3,29 min kvadrat kilometr ərazini əhatə edir. Abşeron İqtisadi Rayonu 3 inzibati rayonu, Sumqayıt şəhəri, Abşeron və Xızı rayonlarını əhatə edir. Bu, iqtisadi rayonun təbii ehtiyatlarına mişar daşı, əhəng daşı, sement xammalı, bundan başqa kvars, tikinti qumu və digər səbəbləri göstərmək olar. Neft sənayi sahələrində isə neft və qaz çıxarma, neft kimyası və kimya, qara və əlavan metallurgiya, energetika, yüngül və yeyinti sənayesi geniş inkişaf etmişdir. Kənd təsərrüfatında da isə burada tərəvəzçilik, bostançılıq, üzümçülük, gülçülük, bundan başqa zeytunçuluq bu ərazidə zeytun, zəfəran, püstəbadan və digər bitkilərin də inkişaf etdiyi bir bölgədir. Quba-Xaçmaz İqtisadi Rayonu. Quba-Xaçmaz İqtisadi Rayonunun ərazisi 6,96 min kvadrat kilometrdir. Quba-Xaçmaz İqtisadi Rayonu Şabran, Xaçmaz, Quba, Qusar və siyasi inzibati rayonlarını əhatə edir. Bu iqtisadi rayonun təbii sərvətlərinə neft, təbii qaz, yanaşist, bundan başqa qum, çınqıl, gil, su ehtiyatlarını göstərmək olar. Sənaye sahələrindən isə hasilat, hasilat sənayesi, yüngül sənaye və yeyinti sənayesi inkişaf etmişdir. Bundan başqa bilirsiniz ki, bu region əsasən kənd təsərrüfatında burada heyvandarlıq da inkişaf etmişdir və əsas sahəsi isə meyvəçilik sahəsi bu regionda inkişaf etmişdir. Gəncə-Qazax İqtisadi Rayonu 12,48 min kvadrat kilometr ərazini əhatə edir. Bu rayona Axtafa, Daşkəsən, Gədəbəy, Göranboy, Göygöl, Qazax, Samux, Şəmkir, Tovuz rayonları, Gəncə və Naxtalan şəhərlərini əhatə edir. Bu iqtisadi rayonun təbii ehtiyatlarına dəmir filizi, alumiti, əhəng daşını, mərməri, gips, sialit, bundan başqa sement xammalını və digər təbii ehtiyatları göstərmək olar. Sənaye sahələrindən isə hasil edici və emal edici sənaye sahələri, qara və alma metallurgiya, maşın qayma, yüngül və yeyinti sənayeləri inkişaf etmiş sahələrdən biridir. Şəki-Zaqatala İqtisadi Rayonu. Şəki-Zaqatala İqtisadi Rayonunun ərazisi 8,96 min kvadrat kilometrdir. Bu rayonun ərazisinə daxil Balakənd, Qax, Qəbələ, Şəki, Zaqatala rayonlarını yəni bu iqtisadi region bu şəhərləri əhatə edir. Bu iqtisadi rayonun təbii ehtiyatlarına əsasən mis, kürt koçidanı, qurğuşun, sink, çınqıl, qum, tikinti materiallarını göstərmək olar. Sənaye sahələrindən isə
yüngül və yenilikçi sənaye sahələri inkişaf etmişdi. Azərbaycan Respublikasının mis ehtiyatlarının hamısı kök açıdanınızı 90%, quruluşunun 97%, zinkin 99% bu iqtisadi rayonun payına düşür. Lənkəran İqtisadi Rayonu. Lənkəran İqtisadi Rayonunun ərazisi 66,7 min kvadrat kilometrdir. Bu rayona daxildə Astara, Cəlilabad, Lerik, Masallı, Yardımlı, Lənkəran rayonları bu iqtisadi rayonun əhatə edir. Bu iqtisadi rayonun təbii ehtiyatlarına mişardaşını, çaydaşını, qumu, gil, çıngıl, sonra termal mineral suları göstərmək olar. Sənaye sahələrində isə burada yeyinti, yüngül və meşə sənaye sahələri inkişaf etmişdir. Dünyada mövcud olan 11 iqlim qurşağının 7-sinə bu iqtisadi rayonun ərazisində rast gəlmək olar. Ərazisinin 26% isə meşəlik təşkil edir. Aran İqtisadi Rayonu. Aran İqtisadi Rayonu ən geniş ərazini əhatə edir. Belə ki, 18 inzibati ərazi bölgüsündən ibarət olan Aran İqtisadi Rayonu ölkənin ən iri iqtisadi rayonudur. Aran İqtisadi Rayonu ən inkişaf etmiş və önəmli şəhərlərindən biri də Mingəçevirdir. Mingəçevir bildiyiniz kimi geniş potensiala malik olan bir regiondur və orada təbii ehtiyatlarının zəngindir. Belə ki, neftdə, təbii qazda, tikinti materialları inkişaf etmiş sahələrdəndir. Yəni, ən çox zəngin olan təbii ehtiyatlar olan bir regiondur. Aran ölkənin əsas pambıqçılıq regionudur. Bundan başqa, Aran İqtisadi Rayonu tranzit rolunda da çıxış edir. Belə ki, Bakıdan Gürcüstana, İrana və Türkiyəyə gedən əsas yollar Aran ərazisindən keçir. Və Yevlaqla Bakı arasındakı ərazisində də hava əlaqəsi də mövcuddur. Dağlıq Şirvan İqtisadi Rayonu 6,6 min kvadrat kilometr ərazini əhatə edir və bu rayona Ağsu, İsmayıllı, Qobustan və Şamaxı inzibati rayonları daxildir. Bu iqtisadi rayonun təbii ehtiyatları daş, çınqıl, qum, əhəng, bundan başqa tikinti materialları, mineral sular, sənaye sahələri və yeyinti və yüngül sənaye sahələrindən yeyinti və yüngül sənaye sahələrdə inkişaf etmişdir. Bundan başqa bu ərazi turizm zonası kimi də inkişaf etmişdir. Belə ki, İsmayılda yerləşən Lahıç qəsəbəsi xarici turistlərin diqqətini çəkən əsas regiondur. Naxçıvan İqtisadi Rayonu. Naxçıvan İqtisadi Rayonunun ərazisi 5,5 min kvadrat kilometr ərazini əhatə edir. Naxçıvan İqtisadi Rayonu rayonuna daxildir. Babək, Culfa, Gəngərli, Naxçıvan şəhəri, bundan başqa Ordubad, Sədərək, Şahbuz və Şərur inzibati rayonları bu iqtisadi rayonunun ərazisinə daxildir. Bu iqtisadi rayonunun təbii ehtiyatlarına molibden, polimetal filizlərini, daş duzu, bundan başqa mərmər və tikinti materiallarını göstərmək olar. Mineral su ehtiyatları da bu ərazidə əsas təbii ehtiyatlardan biridir. Sənaye sahələrində isə enerji sahəsi, elektronik məhsullar, sement, şəkər, qida və mebel istehsalı, bundan başqa ipəkçilik, xalçaçılıq və toxuma trikotaj sahələri də inkişaf etmişdir. Keçək üçüncü plan. Üçüncü planımızda nələr söhbət edir? Belə ki, bütün dövlətlərin ən vacib vəzifələrindən biri də heç bir dövlətdən, iqtisadi cəhətdən asılı olmayan, sabit inkişaf edən regionu, iqtisadi sistem qurmaq və onu idarə etməkdir. Bunun üçün ölkə ərazisində və regionlarda iqtisadi bazanın gücləndirilməsi, əlaqələndirilməsi və tənzimlənməsi tələb olunur. Regionlar bir-birindən müxtəlif, məsələn, coğrafi şəraitinə görə, mövqeyinə görə fərqlənir. Hər bir ölkənin inkişaf edən, irəliləyən regionları və nisbətən geridə qalan regionları mövcuddur. Regional inkişaf strategiyasının həyata keçirilməsi zamanı iki prinsip əsas götürülür. Bu, ədalətlilik və səmərlilik prinsipidir. Ədalətlilik deyəndə nə başa düşürük? Ədalətlilik dedikdə, ölkə regionlarının sosial
iqtisadi inkişafı zamanı bütün regionların əhalisinə eyni imkanların yaradılması nəzərdə tutulur. Səmərəli bitirdikdə isə mövcud real şəraitin nəzərə alınması ilə istehsalın səmərəli yerləşdirilməsi hər bir regionun iqtisadi potensialından səmərəli istifadə edilməsi nəzərdə tutulur. 16 Mart 2016-cı ildə Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən Milli İqtisadiyyat və İqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsinin başlıca istiqamətlərinin təsdiqi və bundan irəli gələn məsələlər haqqında 11 sektor üzrə 12 strateji yol xəritəsi hazırlanmışdır. Bu yol xəritəsi əsasən kənd təsərrüfatının, neft, qaz, ağır sənaye və maşın qayma, istehlak mallar, istehsalı, ixtisaslaşmış turizm, əhalinin uyğun qiymətə mənzil təminatı, logistika və ticarət, peşə təlimləri, telekommunikasiya və kommunal xidmət sahələri, maliyyə xidmətlərini əhatə edir. Strateji yol xəritələrinin icrasında əsas məqsəd Azərbaycanda davamlı iqtisadi inkişaf əsasında iqtisadiyyatın rəqabət qabiliyyətliliyini və sosial rifahını artırmaqdır. Strateji yol xəritəsində nəzərdə tutulan tədbirlərdən biri də 2018-2020-ci illərdə Azərbaycan Respublikasında rəqəmsal ödənişlərin genişləndirilməsi üzrə dövlət proqramının qəbul olunmasıdır. Bu proqramın əsas məqsədi nağdsız ödənişlərin həcmini artırmaq, nağd iqtisadiyyatının həcmini azaltmaq, bundan başqa maliyyə axınlarının bank dövrəsinə cəlb etmək, bankların investisiya imkanlarının artırmaq və iqtisadi subyektlərin rəqəmsal ödəniş xidmətlərindən istifadəsini genişləndirmək. Əsas hədəf isə iqtisadiyyatda şəffaflığın gücləndirilməsi, yəni kölgə iqtisadiyyatının aradan qaldırılması və maliyyə savadlılığının və ictimai məlumatlılığının artırılması. Bu dövlət proqramı əsasında bir sıra tədbirlər həyata keçirilir. Məsələn, əlavə dəyər vergisinin geri qaytarılması, ondan sonra kartla al, kartla qazan belə bir proqram hazırlanıb istehlakçıların nəzərinə çatdırılmışdır. Uşaqlar, mən bugün sizə ev tapşırığını biraz fərqli şəkildə verəcəm. Belə ki, əvvəllər ev tapşırığını mövzuya aid suallar şəklində qoruldu. Bugün isə mən sizə hər kəs öz regionu haqqında təqdimat hazırlasın. Yəni, düzdür, hamımız Azərbaycanlıyıq, hamımız Qarabağlıyıq, hamımız Şəkilliyik, hamımız Şamaxılıyıq, bu öz yerində. Amma mən istərdim ki, hərə öz regionu haqqında təqdimatma, slaytma və yaxud da essi şəklində bir ev tapşırığı formasında hazırlasın. Bundan başqa, biz yuxarıda qeyd etdik ki, indiyə qədər 3 dövlət proqramı qeyd olunmuşdur. 2004-2008-ci illəri əhatə edən, 2009-2013-cü illəri, 2014 və 2018-ci illəri əhatə edən dövlət proqramı, regionların sosial-iqtisadi vəziyyətinin yaxşılaşdırılması dövlət proqramları qəbul edilmişdir. Mən istəyirəm bir araşdırma xarakterli bir ev tapşırığı verim, belə ki, həmin dövlət proqramları haqqında qısa təqdimat hazırlanır. Yəni, belə ki, məsələn, 2004-2008-ci illərdə qəbul olunan dövlət proqramında hansı işlər görülmüşdü, sonra qəbul olunan dövlət proqramlarında hansı işlər görülmüşdü. Bütün bunları yekunlaşdıraraq istərdim ki, Azərtacın hazırladığı qısa bir video çarxa nəzər salaq. altıncı ildən başlamış iqtisadi islahatların nəticəsi olaraq Azərbaycan iqtisadiyyatı yenidən artım nümayiş etdirir. Hər rübün və ilin iqtisadi yekunları görülən işlərin və yeni təşəbbüslərin hədər getmədiyini göstərir. Bu mərhələdə qarşıya qoyulan əsas məqsəd isə qeyri-neft sektorunun inkişafıdır. Ümumiyyətlə, iqtisadiyyatın neftdən asılı olmayaraq inkişafı, sənayeləşmə, bundan irəli gələrək əhalinin sosial rifahının yüksəldilməsi, eləcə də cəmiyyətin bütün istiqamətlərdə tərəqqisini sürətləndirməklə inkişafın keyfiyyətcə yeni modelini formalaşdırmaq Azərbaycan dövlətinin inkişaf strategiyasının hədəfləridir. Məhz bu strategiyanın uğurla həyata keçirilməsi son 3 ildə Azərbaycanda iqtisadi inkişafı yeni mərhələyə qaldırıb, o cümlədən sənayeləşməni gücləndirib.
Aparılan islahatlar və iqtisadiyyatın diversifikasiyası siyaseti nəticəsində qısa müddətdə bu sahədə nailiyyətlər əldə olunub. Qeyri-neft sektorunun ümumi daxili məhsulda xüsusi çəkisi artıb. İxrac potensialı yüksək olan rəqabət qabiliyyətli malların istehsalı genişlənib. Bununla da neftin qiymətlərinin hələ də nisbətən aşağı olduğu bir şəraitdə beynəlxalq iqtisadi böhranın yaratdığı çətinliklər dəf edilib. Təsadüfi deyil ki, 2018-ci il Azərbaycan üçün növbəti uğurlu dövr kimi tarixə düşdü. 2019-cu ilin isə hələlik bir rübü başa çatmaq üzrədir. Lakin görünən odur ki, bu il Azərbaycanda növbəti iqtisadi inkişaf dövrü kimi yadda qalacaq. Bunu təkcə yanvar-fevral aylarında ümumi daxili məhsul istehsalında olan artım da təsdiqləyir. Belə ki, bu ilin ilk 2 ayında ölkədə 11 milyard 484,5 milyon manatlıq ümumi daxili məhsul istehsal edilib. Bu da 2018-ci ilin müvafiq dövrü ilə müqayisədə 3% çoxdur. Ümumdaxili məhsul istehsalının 47,2% sənayenin, 10,1% ticarət, nəqliyyat vasitələrinin təmiri sahələrinin, 5,4% tikintinin, 6,8% nəqliyyat və ambar təsərrüfatı, 3,2% kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq, 2,6% turistlərin yerləşdirilməsi və ictimai iaşə, 1,8% informasiya və rabitə sahələrinin, 15,7% digər sahələrin payına düşüb. Əhalinin hər nəfərinə düşən ümumdaxili məhsul 1163,8 manata bərabər olub. Sənaye müəssisələri və bu sahədə fəaliyyət göstərən fərdi sahibkarlar tərəfindən 2019-cu ilin yanvar-fevral aylarında 7,6 milyard manatlıq və ya 2018-ci ilin müvafiq dövrü ilə müqayisədə 4,6% çox sənaye məhsulu istehsal edilib. Sənayenin qeyri-neft sektorunda məhsul istehsalı 15,5% artıb. İslahatların tərkib hissəsi olaraq 2019-cu ilin ilk 2 ayında əhalinin sosial-iqtisadi vəziyyətinin yaxşılaşdırılması istiqamətində inqilabi addımlar atılıb. Minimum əmək haqqının, əmək pensiyalarının, bütün növ sosial müavinətlərin, təqaüdlərin əhəmiyyətli dərəcədə artırılması, xarici valyutada götürülmüş kreditlərin artan hissəsinin ödənilməsi barədə qərarın qəbul edilməsi məhz əvvəlki illərdə, xüsusən 2018-ci ildə həyata keçirilən tədbirlər nəticəsində mümkün olub. Təbii ki, sosial sahədə qəbul edilən mühüm qərarlar Azərbaycanın inkişafında yeni bir mərhələnin başlanğıcıdır. Əlamətdar haldır ki, aparıcı beynəlxalq təşkilatlar, nüfuzlu reyting mərkəzləri Azərbaycan dövlətinin reallaşdırdığı bu islahatları yüksək qiymətləndiriblər. Dünya Bankının Doing Business 2019 hesabatında biznes mühitinin əlverişliyinə görə ölkəmiz əvvəlki illərlə müqayisədə 32 pillə irəliləyərək 190 ölkə arasında 25-ci yerə yüksəlib. Müstəqil Dövlətlər Birliyi ölkələri arasında isə Azərbaycan liderlik mövqeyinə yüksəlmişdir. Bütün bunlar ondan xəbər verir ki, Prezident İlham Əliyevin iqtisadi islahatlar konsepsiyası yeni uğurlu nəticələr verir. 2019-cu il isə daha sürətli iqtisadi artım və sosial yüksəliş dövrü kimi yadda qalacaq. Bunun üçün qarşıda duran əsas hədəflər aparılan çoxşaxəli və sistemli sosial iqtisadi islahatların daha da dərinləşdirilməsinə nail olmaqdır.